bu çağdakı bu uşaqdan danışır. Rusiyanın Ukraynadakı işğalları qan donduran görüntülərlə də yadda qalır. 6 yaşlı bu uşağın Rusiyalı hərbiçilər tərəfindən öldürülən anasının məzarı başındakı fotoları dünyada gündəm olub. Belə ki, Buçadakı rusların törətdiyi soyqırımından sonra sözü gedən az yaşlının anası həyətdə dəfn olunub. Ən dəhşətli məqam isə budur ki, az yaşlı torpağın altında olan anasının cansız bədəninin hələ də yaşadığına inanır. Yəni buna görə də uşaq hər gün anasının qəbri üstünə gələrək konservlər qoyur. Qeyd edək ki, bu görüntülər bir çox dünyanın nüfuzlu nəşirlərində dərc olunub.